Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan Mina Təmizləmə Agentliyi Füzuli rayonunda minaya düşən şirkət əməkdaşlarının son durumunu açıqlayıb. Anamanın mətbuat xidmətindən bildirilib ki, avqustun 2-si yerli mina təmizləmə şirkətinin əməkdaşı 1976-cı il təvəllüdlü Hüseynov Qılman Hidayətoğlu Füzuli rayonu ərazisində xidməti vəzifəsini yerinə yetirərkən piyada əleyhinə mina partlayışı baş verib. Nəticədə Hüseynov rayon xəstəxanasına yerləşdirilib. Sağ ayağı baldır nahiyəsindən travmatik amputasiya olunub. Hazırda vəziyyəti stabildir. Baş vermiş mina hadisəsi zamanı yaxınlıqda olan 1990-cı il təvəllüdlü Şükürov Yadigar Dilavəroğlu və 1991-ci il təvəllüdlü Əlizadə Rövşən Ruslanoğlu xəstəxanada zəruri tibb müayinələrdən keçirilib. Hər ikisinin vəziyyətləri stabil olaraq dəyərləndirilir. Həkim nəzarəti altındadılar. Anama bir daha vətəndaşları işğaldan azad edilmiş ərazilərdə mövcud mina təhlükəsi səbəbindən nizam-intizamlı davranmağa və məsuliyyətli olmağa çağırır deyə məlumatda qeyd edilib. Sosial şəbəkələrdə canlı yayım açan hərbçilər ordudan xaric edilib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, Azərbaycan ordusunun müddətdən artıq həqiqi hərbi xidmət, hərbi qulluqçuları Kiçik Çavuş Fərəcov Sənan Məhəmmədoğlu və əsgər Bayramlı Yusif Eldaroğlunun Müdafiə Nazirliyi rəhbərliyinin müvafiq əmr və sərəncamlarına zidd olaraq xidmət zamanı smartfon tipli telefondan istifadə etmələri və xidmətə aid foto, video görüntüləri şəxsi sosial şəbəkə hesablarında paylaşmaları aşkar edilib. Kiçik Çavuş Sənan Fərəcov və əsgər Yusif Bayramlı xidməti uğursuzluğa görə ordu sıralarından çıxarılıb. Bildirilib ki, ordu mənsublarına yaraşmayan hərəkətlərlə hərbi etika qaydalarını, eləcə də mobil telefonlardan istifadə zamanı nizamnamələrin tələblərini və müvafiq əmirləri kobud şəkildə pozan hərbi qulluqçular barəsində bundan sonra da ciddi tədbirlər görüləcəkdir deyə məlumatda qeyd edilib. Prezident İlham Əliyevin bugün imzaladığı fərmanla Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi haqqında əsasnamədə dəyişiklik edilib. Dəyişikliyə əsasən Səhiyyə Nazirliyinin vəzifələri artırılıb. Nazirliyin vəzifələri sırasında orqan donorluğu və transplantasiya sahəsində insan və orqan toxumalarının donorluğu və transplantasiyası haqqında qanuna uyğun olaraq tədbirlər görmək, o cümlədən bu sahədə əhalinin məlumatlandırılmasını təmin etmək, orqan donorluğu və transplantasiya prosesinin monitoringini həyata keçirmək, eləcə də vahid uçot aparılması məqsədi ilə donorların, resipientlərinin və donor orqanlarının vahid dövlət informasiya bazasını yaratmaq da əlavə edilib. 30 il əvvəl imperiyanın dağıldığı bir vaxtda biz yenidən ölümü və müharibəni seçdik, qalib gəldik və qürurdan kör olanda səhv etdik. Xarici media istinadla xəbər verir ki, bu barədə Ermənistanın keçmiş səhiyyə naziri, hakim, mülkü müqavilə partiyasından olan deputat Arsen Torosyan deyib. Həyat qiymətsizdir, bunun əksini irəli sürmək, ölümü və müharibəni təbliğ etməkdir. Əsrlər boyu bizə bunun əksi deyilsə də ölüm heç vaxt həyatdan dəyərli ola bilməz. Özünü milli elan edən partiyalar tərəfindən bu fikirlər təbliğ edilir. Biz isə bu təbliğata boyun əyərək həyatı yox, ölümü seçdik. Və bu təbliğat indi də davam edir. Nə vaxta qədər həyatı yox, ölümü seçməliyik? Nə vaxta qədər yanılmalıyıq? Ümumi məhvə məhkum olmalıyıq, səhv etdiyimizi etiraf etməliyik deyə erməni deputat vurğulayıb. Biz 100 il əvvəl Avropa şəhərlərində imzalanan bəzi sənədləri yer üzərindəki reallıqlardan üstün tutmaqla səhvə yol verdik. Bugünə qədər biz öz səhvlərimizi etiraf etmirik. Yer üzündəki reallıqla üzləşməkdən imtina edirik və ölümü seçirik. Bizim obyektiv reallığı inkar edib, öz şıltaqlığımıza uyğun şəkildə eyni səhvləri təkrar etməyə haqqımız yoxdur deyə Torosyan girlərini tamamlayıb. Rusiyanın Ermənistandakı 102-ci hərbi bazasının hərbi qulluqçuları Alagöz Yüksək Dağlıq poligonunda təlimlərə başlayıblar. Bu barədə Cənub Hərb Dairəsi məlumat yayıb. Mütəxəssislər tərəfindən avadanlıqlar vasitəsilə video rabitə idarə etmə məntəqələri, kommunikasiya avadanlıqlarının və ən son nəsil rabitə vasitələrinin istismarı yoxlanılacaq. Həmçinin hərbi qulluqçulara bütün növ rabitə vasitələrinin müdaxilədən mühafizəsi, məntəqələr arasında əlaqənin etibarlılıq və fasiləsiz işlənməsini təmin etmək tapşırılacaq deyə məlumat qeyd olunub. Təlimlərdə ümumilikdə Cənub Hərb Dairəsinin 100-dən çox hərbçisi iştirak edir. 20-yə yaxın hərbi və xüsusi texnika cəlb edilib. Bildiyimiz kimi, Kosovada Samballı NATO bazası var. Onlar az qala bizi təhdid edir. Ukraynanı dəstəkləyir. Serbiya ilə kəllə-kəlləyə gəlir. Bu fikri qalmaqallı Rusiyalı teleaparıcı Vladimir Solovyov Rusiya bir telekanalının efrində deyib. Sadə dillə desək, Kosova son günlər yaman qaşınır.
Bəlkə artıq vaxtıdır. Bəlkə bir zərbə vuraq. Axı, biz bilirik, əslində orada nələr baş verir. Serb ailələr Kosovada illərdə əzilir. Bəlkə bu ailələrə dəstək olaq, dəqiq bir zərbə. Sonradan Serbiyaya rəsmi olaraq dəstək təklif edək. Orada öz bazamızı açaq, deyə o qeyd edib. Azərbaycanla azad ticarət siyasətinin qurulması Ermənistanın daha böyük bazarlara çıxmasına kömək edəcək. Bunu Ermənistanın İqtisadiyyat Naziri Van Kerobyan bildirib. Azərbaycanla dəmir yolu əlaqəsinin bərpasından danışan Kerobyan deyib ki, dəmir yolu əlaqəsi olmadan inkişaf etmiş sənayenin olması mümkün deyil. Beləliklə, Ermənistan, Rusiya, İran, Mərkəzi Asiya ilə dəmir yolu əlaqəsi əldə edəcək, deyə nazir əlavə edib. Xerson vilayətində Ukrayna silahlı qüvvələri artıq 53 yaşayış məntəqəsini işğalçılardan azad edib. Bunu Xerson vilayət hərbi administrasiyasının rəhbəri vəzifəsini icra edən Dmitri Butri deyib. Bugün artıq 53 yaşayış məntəqəsinin azad edildiyi rəsmən təsdiqlənib. Biz bu məlumatı yalnız baş qərargahla razılaşdırıldıqdan sonra təqdim edirik. Çünki hərbçilər hələ də minalardan təmizləmə işləri aparırlar. Demək olar ki, azad edilən bütün ərazilərdə yaşayış binaları, infrastruktur obyektləri, məktəblər ruslar tərəfindən daim atəşə tutulur və bu kəndlərdə vəziyyət fəlakətlidir. Əlbəttə, biz insanlara qayıtmağı tövsiyə etmirik, çünki onlar öz həyatlarını ciddi təhlükə altına qoyurlar, deyə Butri bildirib. Amerika Birləşmiş Ştatları və Çin arasında Tayvandan dolayı yaşanan söz davası asanlıqla gərginləşməyə səbəb ola bilər. Proses Avropa paytaxtlarında diqqətlə izlənilir. Bu barədə Politico nəşri məlumat yayıb. Bildirilib ki, iki fövqəli güc arasında gərginliyi artmaqdadır. Pekin Amerika Birləşmiş Ştatları Nümayəndələr Palatasının spikeri Nancy Pelosi'nin Tayvana yaxın günlərdə mümkün səfərindən dolayı təhdidləri gücləndirir. Kulislərdə Avropalı diplomatlar etiraf edirlər ki, açıq-aşkar təhlükə mövcuddur. Vəziyyət nəzarətdən çıxa bilər. Analitiklər Avropa Birliyi liderlərini diqqətli olmağa və qarşıdakı bəlalara hazırlaşmağa çağırırlar, deyə məqalədə bildirilib. Qeyd edək ki, Pelosi'nin Tayvana səfərdən imtina etdiyi bildirilsə də, media onun bugün qalmaqallı səfəri reallaşdıracağını yazıb. Gürcüstanın keçmiş prezidenti Mikhail Saakashvili siyasətdən getməsi ilə bağlı bəyanat yayacaq. Bu barədə onun vəkili Valeri Gelbaxyani jurnalistlərə açıqlamasında bildirib. O, qeyd edib ki, Saakashvili artıq müxalif Vahid Milli Hərəkat Partiyasının liderləri ilə ünsiyyət saxlamır və sadəcə ailə üzvləri ilə əlaqədədir. Vəkil qeyd edib ki, qərarın başlıca səbəbi Mikhail Saakashvilinin səhhətində yaranmış problemlərdir və o öz həyatını xilas etmək istəyir. Qeyd edək ki, ötən il sentyabrın sonunda Gürcüstana qayıdan Saakashvili Tbilisidə qaldığı mənzildə həbs edilib. O, həbsxanada keçirdiyi aclıq aksiyasından sonra səhhətində yaranmış problemlərlə əlaqədar bir müddətdir ki, Tbilisidəki klinikalardan birində müalicə alır. Son sutkada sel və daşqınlar nəticəsində Pakistanda azı 28 nəfər həyatını itirib. Bu barədə Pakistanın Fövqəladə Hallar İdarəsindən bildirilib. Məlumata görə, iyul ayından yağan leysanlar nəticəsində ölənlərin ümumi sayı 400-ə yaxındır. Vurğulanıb ki, təbii fəlakət 8,6 min yaşayış və inzibati binanı dağıdıb. Minlərlə sakin evsiz qalıb. Sel 50 körpünü aparıb. 650 km uzunluqda avtomobil yolu su altında qalıb. Ölkənin Balucistan əyalətində 200 min hektara yaxın ərazini su basıb. 20 min sakin daimi yaşayış yerini tərk edib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, avqustun 3-də Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz keçəcək. Mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 21-26, gündüz 33-38 dərəcə, Bakıda gecə 24-26, gündüz 35-37 dərəcə isti olacaq. Atmosfer təzyiqi 756 mm civə sütunu, nisbi rütubət 55-60% təşkil edəcək. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi yerlərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 21-26, gündüz 35-40 dərəcə, dağlarda gecə 9-14, gündüz 23-28 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.